Formula 1'ə ayrılan pulları mənimsədiyinə görə 1 milyonluq əmlakinə həbs qoyuldu. Söhbət 2015-2020-ci illərdə Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin Əməliyyatlar Şöbəsinin rəisi işləmiş Çingiz Mehdiyevdən gedir. Belə ki, Çingiz Mehdiyev cinayət məsuliyyətinə cəlb edilib. Qafqaz İnfo-nun əldə etdiyi məlumata görə Çingiz Mehdiyev küllü miqdarda dövlət vəsaitini mənimsəməkdə günahlandırılır. Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin tərəfindən aparılan araşdırmalar nəticəsində məlum olub ki, Çingiz Mehdiyev Formula 1 yarışları ərəfəsində geyim, ləvazimat, yağ çəkən parçalar və digər əşyalara sifariş verərkən malların qiymətində süni şəkildə şişirdi. Həmçinin dövlət büdcəsindən ayrılmış pulları öz yaxın adamlarının adına olan şirkətlərə ötürüb. Qiymət şişirməsi nəticəsində əldə edilmiş pulları isə qəsdən mənimsəyib. Araşdırmalar zamanı o da məlum olub ki, Çingiz Mehdiyev bu pulları anasının adına yaratdığı şirkətin hesabına köçürdü. Ümumilikdə o, dövlətə 397.852 manat ziyan vurub. Məhz buna görə də onun 1 milyon manatlıq əmlakına həbs qoyulub. Çingiz Mehdiyev istintaq dövründə dövlətə vurduğu ziyanın 100 min manatını geri ödəyib. Təqsirlənən şəxs hazırda həbsdə deyil. Belə ki, onun haqqında istintaq dövrü müddətində polisin nəzarət altına vermə qəti imkan tədbiri seçilib.